Bizim bir ümumi ustadımız var idi, Allah rəhmət eləsin, Həzələmdar var. Onun bir beyti var, deyir, heç kim ustadılıqdan dəm vurub laf etməsin. Heç kim ustadılıqdan dəm vurub laf etməsin. Bir sübutdur hər kəsin əşari istedadına. Aydının kim olmağı göz qabağında idi, yəni necə sənətkar olmağı. Bir adamın yüksək bir məqama sahib olmasını dost da qəbul edir, düşmən də qəbul edir. Onu istəyənlər də, istəməyənlər də hamı qəbul edirdi ki, bu böyük sənətkardır. Amma şəxsən mənim öz fikrimə qalsa, mən bilirəm o sənətkar idi. Amma bir şey təəssüflənirəm ki, biz ahirət dünyasına gedəndə imtihan verməyə gedmirik o şehirdən filanla. Hər kəs bir bəndə kimi çıxır Allahın qabağına. Allah indi ancaq arzumuz, duamız olur ki, Allah günahlarını bağışlasın, Allah ahirət edilsin. Sağ olun, Allah günahını bağışlasın. Yaxşı, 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 Salam edirsiniz. Aydın Bey haqqa nə deyə bilərsiniz? Xatirələri görürsünüz. Nə olur, olur. Haram suarəsi. Ulduz, Onuz kanalı. Yeni kanalı. İnternet kanalı. İnternet kanalı. Aydın haqqında nə demək var? Aydın haqqında. Yeni zərbə. Yeni zərbə. Allah o dünya asan etsin. Yerdə qalanlara, ustadlara can sağ olasın. Zalanlara, ağıl kəmi almayan. Hər şey yaxşı olsun inşallah. Allah sizə de can sağ olasın. Siz? Mənim də acı deyiləsi sözünü tutar və
ne deyim? Ha, 1 milyon, 10 milyon adam aydından danışayım, ben ne deyim? Allah rahmet eylesin. Növbəti cəlgir sırada mən gidicəm, onu da alacaq. Allah rəhmət eylesin. Allah rəhmət eylesin, özümüz əliyim. İstər söylədim mənə, et alaq. Gecədən səhərinə 5 dağı yatsam, köpəy oldu 5 dağı yatıram. Gözümün qabağına gəlir hər şey. Aydın yaxşı yəni ki, aydın bir növrə yəni, deyəm, bir növrə. Alo. Yox, yox. Allah sallallahu aleyhi ve sellem. Sahabeler müşkün sual edirlər, ya Resulallah. Allahu tebarik ve teala Kur'an'dan önce 3 sevabı kitap nazil edir. Kur'an'dan 4. Ve hemçinin diğer peygamberlere de sukuflar nazil edir. Adem'e sukuf nazil edir. İdris'e sukuflar nazil edir. İbrahim'e sukuflar nazil edir. Ya Resulullah, Allah'ın selavat ve selamı olsun sana. Neden Kur'an diğer kitaplardan Allah onun üstün karar verir? Niye üstün karar verir? Hazreti Resulullah buyurdu, Allah'ın mene nazil elediği Kur'an'da Allah Ummul Kitab veya Ummul Kitab buyurdu.